Rusiya qazının Ermənistanın tədarükü Şimali Qafqaziya-Qafqaziya qaz boru kəmərinin təmiri ilə əlaqədar müvəqqəti olaraq Azərbaycan ərazisindən həyata keçiriləcək. Bu barədə Qazprom Export məlumat yayıb. Martın 19-da Nazirlər Kabineti yanında operativ qərargahın brifingi gözlənilir. Brifingdə qəbul edilmiş sərt qərarlar barədə açıqlama veriləcəyi ehtimal edilir. Buna səbəb kimi isə Azərbaycanda koronavirusun yeni növü olan Britaniya ştammının tapılması ehtimalı qeyd olunur. Xəbəri report yayıb. Azərbaycanda bugün 840 nəfər COVID-19-a yoluxub, 268 nəfər sağalıb, 9 nəfər isə vəfat edib.